Kərbəla, Kərbəla, Kərbəla. Assalamu aleykə ya Əba Əbdəlləh, ya qərib əl-vətən, ya əziz əz-zəhra. Salam ey adı alemlere xeyr o bərəkat. Assalam ey dodağı çeşməyə cuşan həyat. Assalam ey ateşinden alışan vakti memat. Lale atşanına hasrat veli nehri elgam. Qare qodalı da bir kəs özü fəxri aləm. Əs-səlam, ey xilan, feykər İslamə sütun. Əs-səlam, ey öziyyətşan, ürəgi çeşməyə xun. Qanı Qurana verən mərtəbə və cahı füzun. Loh zərdə adı nur ilə səmada yazılan, sinədə əsğərinin qəbri ox ilə qazılan. Assalam, ey yüzü ay, qani yüzündə düşən qovdaləm. Əs-səlam eyləyən halinə yer göyün aləm. Qardaşın, oğlu Yezidinin olan qurbanın, həm adı xune xudan, həm qanı Allah qanı. Assalam ey eliyan alina yer göyün alan qardaş oğlu Yezidinin olan qurbanı həm adı xune xuda həm qanı Allah qanı. Bu Hüseyn ki sefer ox sinəsini diyarəm, oxı çəkdi yürəcindən qan edi fəvvarə. Oldu topraq yorulan feykərinə cəhvarəm, əl ayaq çaldı qucan yerdə qol peyğəmbər. Başlayıb qızları çəkin aliyə qarə yerlər. Ağam, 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 uca de ya Hüseyin. Ay, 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 qarə yer sürətlən əsdi xiyamə sari. Bildilər mətləbi məxyəm dəmələr qızları. Zeynəbin dizləri əzdi saralıb ruxzari. Xeymələrdən çökülüblər çölə dillərdə fəqan. Ha berehnə, hamı göz yaşlı, hamı sinə zənan.
bize. Yaralı ya yaralı. Saksola açtı koluna, yebeye parça batıl. Allerin yüzlerin öptü balaların o melun. Kardeşim tehdit dedi, siz de eleyin derdi kabul. Taçdaki pencada şemşir eleyin iffet üzü. Saklayın gayret ile iffet üzü, ismet üzü. Zeynep bela geldi. Ah, taşların neyzeleri oyan bir an elendi. Hüseyin sana nenem kurban ay kardeş. Zeynep o zamandan için nenesin elinden vermişdi. Aylaşardı ya sitane de elendi. Yardı cavan ölen nenem lay lay. O qad Zəhra müsibəti Zeynəbə sər eləmişdi. Heç vaxt nənəsi adından çıxmazdı. Hatta atası Ali şəhadətə yetişəndən babanın yaralı başını alıb qucağına həm dey məzlum babam lay lay. Amma birdən ucadan dey ay cavan ölən nənəm lay lay. Amma bilməyəm ay Kərbəlanı görənlər, ay arzuya ziyarətlər olanlar. Amma bilməyəm o çuxur yerdə Hüseynin cənazəsi necə gördü. Birdən ucadan dedi Hüseyin, nənəm də sənə qurban ay qardaş. Ucadan ya Hüseyin, Hüseyin aramı canım, Hüseyin ruhum.